Suraxanıda antisanitar şəraitdə fəaliyyət göstərən quş kəsmə məntəqəsi aşkarlanıb. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən Bakı şəhəri, Suraxan rayonu Höfsan qəsəbəsi, Höfsan kəndi, Məktəbli küçəsində fəaliyyət göstərən Cəfər Vüqabil Qadir oğluna məxsus quş kəsmə məntəqəsində yoxlama keçirilib. Yoxlama zamanı müəssisədə baytarlıq, sanitar və sanitar gigiyenik normaların ciddi şəkildə pozulduğu, antisanitar şəraitdə quş kəsmə və təmizlənməsinin həyata keçirildiyi aşkarlanıb. Həmçinin toyuq cəmdəklərinin mənşəyi məlum olmayan maddə ilə boyandığı, emal olunmuş toyuq cəmdəyinə süni şəkildə kənd çolpası görünüşü verildiyi aşkar olunub. Aşkar edilmiş faktla bağlı rənglə işlənmə prosesində cəlb edilmiş 585 ədəd toyuq cəmdəyinin satışa çıxarılmasından qarşısı alınıb. Məhsul və mənşəyi məlum olmayan rəngləndirici maddə müsadirə edilib. Toyuq cəmdəkləri və boyamaq məqsədi ilə istifadə olunan maddənin laborator analizlərə cəlb olunması üçün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Nəzarət tədbirləri çərçivəsində Suraxanı rayonu Höfsan qəsəbəsi Məktəbli küçəsində Cəllov qabilə məxsus quş kəsim sexində gecə saatlarında reyd həyata keçirilmişdir və aparılmış reyd zamanı kəsim sexindəki ümumi emal istehsal prosesi izlənilmiş. Kəsimə gətirilən, kəsildikdən sonra lələkləri təmizlənilən və ondan sonra soyulma məqsədi ilə sexdə qurulmuş su tutarlarına yığılan deməli broiler cücə ətlərinin rənglərində şübhələr diqqəti cəlb etmişdir və eyni zamanda həmin su tutarlarının rənglərinin sarı olması da diqqət cəlb etmişdir və nəticədə həmin anda sexdə tərəfimizdən geniş araşdırma başladılmış və aparmış araşdırma zamanı sexdə şəxsə məxsus ofis otağından deməli mənşəyə məlum olmayan boyaq maddələr aşkar olunmuşdur və şəxsin dindirilməsi zamanı həm şəxs qeyd olunan, mənşəyə məlum olmayan boyaq maddəsinin su tutarlarında su yığıldıqdan sonra saraldılma məqsədi ilə rənglər qatılır və ondan sonra soyutma məqsədi ilə proses bitmiş cücə broiler ətləri həmin su tutarlarına yığılaraq bir neçə saat saxladıqdan sonra onların səthində həmin saralmış rəngin oturulması baş verir və bu da həmin məhsulların ticarət şəbəkəsinə çıxardarkən onlara kənd çolpası görünüşü vermək məqsədi ilə etdiyi bildirilmişdir. Dərhal tərəfimizdən həmin məhsullar müsadirə olunmuş, aqlaşdırılaraq, saxlanca yığılaraq möhürlənmişdir və eyni zamanda şəxsə məxsus ərazidə aparılmış araşdırma zamanı ümumi çəkisi 700 qrama qədər olan deməli, rəng mənşəyə məlum olmayan maddə, rənglənmə məqsədi ilə istifadə olunan maddə müsadirə olunaraq aqlaşdırmışdır. Qeyd etmək istəyirəm ki, şəxs tərəfindən deməli, toyuqların kəsimindən sonra onlara əmtəə görünüşü, kənd çolpası əmtəə görünüşü vermək məqsədi ilə istifadə etdiyi mənşəyə məlum olmayan boyaq maddələrinin bir hissəsi hal-hazırda əlimdədir. Bunlar çox az ölçüdə olmasına baxmayaraq, bunların xırda bir miqdarı, hətta 2-3 qramı kifayət eləyir ki, böyük bir həcimli su tutarında saralmış rəngi yaratsın və məhsulun üzərində o rəngin deməli, hopdurulmasını həyata keçirsin. Əlbəttə, tərəfimizdən bu maddələr də müsadirə olundu, qeyd etdiyimiz kimi və ekspertizasının aparılması məqsədi ilə Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına deməli, göndərilmişdir. Deməli, müsadirə olunan, rəngləndirilmiş 583 ədəd broiler cücə əti də tərəfimizdən müsadirə olunmuş, möhürlənərək soyuducu ambarda saxlanca verilmişdir. Həmin toyuq ətləri də eyni zamanda deməli, ekspertizasının aparılması məqsədi ilə Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilmişdir. Faktla bağlı araşdırmalar davam etdirilir.